Son bir neçə gündə regionlarda da ətin qiymətində ciddi bahalaşma var. Əvvəlki qiymətlərlə müqayisədə ətin qiyməti 1 və 2 manat bahalaşıb. Əsas qiymət artımı dana ətində müşahidə edilir. Əvvəllər 5 manat 50 qəpiyə satılan ət indi 7 manat 50 qəpiyə satılır. Quzu əti isə 1 manat bahalaşıb. Hazırda qəssablar quzu ətini 8 manata satırlar. Əvvəllər 5.50 idi, 7.50 olub. Bax, əvvəllər bir təxminən 100 kiloluq dana neçə alırdınız? 100 kiloluq dana alırdı 500-550, amma indi 750 manat almaq. Qəssabların sözlərinə görə bazarda ətli heyvanın qiyməti əvvəlki qiymətlərlə müqayisədə xeyli bahalaşıb. Kökəltmə heyvan bazarda baha alındığından satışa əvvəlki qiymətlərdən fərqli çıxardılır. Heyvanın bahalaşmasına səbəb kökəltmə heyvanları üçün lazım olan qida məhsullarının bahalaşmasıdır. Bağlama, ot və digər qida yemlərinin qiyməti 40%-ə qədər bahalaşıb. Hazırda regionun əsas bazarı olan Bərdənin mal bazarında bağlaşma kökətmə heyvanlarında üstünlük təşkil edir. Gültəkin Əliyeva, Şamxal Cəlloğlu, Loğman İsmailov, Dünya TV.